1988. yıl 17 Noyabr. Azerbaycan'da SSR'nin hiçbir yerinde rast gelinmeyen mübarize başladı. Yüz minlerle Azerbaycanlı Ermenistan'ın təxribatlarına və SSR rəhbərliyinin ikili siyasetine itiraz olarak Bakıdakı Azadlıq Meydanında toplaşdı. Bu, Azerbaycan'da Milli Azadlıq Hərəkatının başlanğıcıydı. Bu, əsl xalq hərəkatı, Milli Azadlıq Hərəkatıydı. 17 gün aramsız devam edən, milyonlarla insanın katıldığı bu meydan hərəkatı həm də keçmiş SSR'də ən iri miqyaslı etiraz aksiyasıydı. SSR'nin süqutu prosesini araşdıran yerli və xarici tədqiqatçıların böyük əksəriyyəti bu prosesdə Azərbaycanda başlayan prosesin mühüm rol oynadığını qeyd edirlər. Dekabrın 4-dən 5-nə keçən gecə ümumxalq mitingi Sovet quşunları tərəfindən dağıdılsa da, bu Azərbaycanın müstəqilliyinin bərpasında mühüm mərhələ kimi tarix həkk olunub. Moskva Azərbaycan xalqının Milli Azadlıq Hərəkatının qarşısını ala bilmədi. 32 il əvvəl noyabrın bu günü xalq bir yumruq kimi birləşdi. Ayağa qalxdı və Lenin meydanını Azadlıq meydanına çevirdi. Bütün xalq birləşdi. Yəni biz vaxtı ilə tutaq ki, mən ilk dəfə tutaq ki, bu mübarizə meydanına girəndə fikirləşdim ki, Allahım, yəni bir nəfər adam tapaq ki, öz fikrimizi ona deyə bilək. Yəni belə bir mərhələnin keçmişi. Yəni o meydana biz addım-addım dəfələrlə o meydana yığışmağa cəhd eləmişik, dağılmışıq. Meydana qədər mən dəfələrlə həbs edilmişəm. 17 noyabrda Azərbaycanın tarixine təsadüfən milli dirsəliş günü kimi düşməyibdir. Yəni doğrudan da, yəni tarixdə misli bərabəri olmayan bir xalq hərəkəti oldu. Yəni Azərbaycan xalqı bütün varlığını o meydanda qoydu. Hər şeyini o meydanda qoydu. Yəni meydanda bir növ millətimizin özünü təsdiq günü idi. Milli dirsəliş günü Azərbaycan tarixinin ən parlaq hadisələrindəndir. Azərbaycanın müasir tarixi üçün hər şey məhz 17 noyabrda başladı. Bu sözlər isə millət vəkili, Milli Azadlıq Hərəkatının liderlərindən olan Sabir Rüstəmxanlıya aiddir. Bugün bu bayram Zəfər bayramından, Zəfərdən Şuşanın azad olmasından sonra gəlir. Amma əslində 88-ci ildə bütün bu hadisələrin əvvəlində idi və hər şey dirsəliş günündən başlamışdı. Ermənilərin Qarabağ iddiasına cavab olaraq Azərbaycanda fevral ayından başlayaraq mitinglər keçirilirdi, yayda da davam elədi. Amma nəhayət 1988-ci ilin noyabr ayının 17-sində Azadlıq meydanında davamlı bir miting başladı. Bu bir meydan epopeyasıydı, bu bir meydan savaşıydı. Meydan xalqın qəhrəmanlığıydı, xalqın birliyinin göstəricisiydi. Meydan bir deməli məktəb idi. Bütün Azərbaycan neçə milyonlu xalq o məktəbdən keçdi. Moskvanın fitnələrinə son qoyulsun. Süverenlik, azadlıq şüarları da ilk dəfə bu mitinglərdə səsləndi. Mitingdə Sovet Azərbaycanının bayrağı ilə çıxan xalq noyabr 19-da artıq bunu üç rəngli Azərbaycan bayrağı ilə əvəz etmişdi. İnsanlarda böyük etiraz var idi. Yəni ermənilərin bu hərəkatı başlamışdı və çox ciddi şəkildə də idarə olunurdu Ermənistan Respublikasının rəhbərliyi tərəfindən və onların mərkəzdə olan nümayəndələri tərəfindən. Azərbaycanda olan rəhbərliyi isə özünü çox fağır aparırdı. Ancaq gözləyirdi ki, Moskvadan hansı qərarlar veriləcək, hansı münasibət bildiriləcək və xalqın da etirazı bir tərəfdən ermənilərin iddialarına qarşı idi. İkinci tərəfdən isə o zamanki Respublika rəhbərliyinə qarşı idi ki, onlar heç bir tədbir görmürlər, heç bir müqavimət göstərmirlər və müqavimət göstərən xalqı da repressiyaya məruz qoyurlar. Bu il isə bugünün 32-ci il dönümü xüsusi coşğu, fərəh və qürur hissi ilə qeyd olunur. Uzun illərdir erməni silahlı qüvvələrinin işğal altında olan Azərbaycan əraziləri işğaldan azad edildi.
32 il əvvəl azadlıq üçün ayağa qalxan ilin xalqı bu gün Qarabağda əldə olunan qələbələr üçün ayaqdadır. Müzəffər Ali Başkomandan Milli Dirçəliş Günü ərəfəsində birinci xanım Mehriban Əliyeva ilə birgə düşmən tapdağından azad olan rayonlarımıza gedərək Azərbaycan xalqına bu sürprizi etdi. Biz əminik ki, tezliklə erməni əsarətindən qurtarmış rayonlarımız əvvəlki həyatına qayıdacaq. Ölkə başçısının dediyi kimi, daha avad olacaq. Bu ərazilərdə həyat canlanacaq, sosial infrastruktur qurulacaq. Qarabağ, Şuşa yenə də Azərbaycanın mədəniyyət beşiyi kimi dünyaya səs salacaq. Bir sözlə, 30 il düşmən əsarətində olan ərazilərimiz də dirçələcək. Bəli, bu gün Qarabağ Azərbaycandır. Azərbaycan isə tamdır. Dirçəliş günü mübarək, Azərbaycan.